Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən sarküklə hazırlayacağım dolma reseptini sizinlə paylaşacağım. Yarpaqlarının asan çıxması üçün kələmin özəyini kəsib çıxarıram. İki stəkan su töküb qapağını örtdükdən sonra ocağın üzərinə yerləşdirirəm. Su qaynadıqdan sonra kələmin xaşlanmış yarpaqlarını bir-bir çıxarıram. İçli üçün 500 qram çəkilmiş mal qiyməsinin üzərinə 1 baş çəkilmiş soğan, 2 yemək qaşığı düyü, 1 çay qaşığı duz, 4də 1 çay qaşığı qarı istiot, 4də 1 çay qaşığı qırmızı istiot, 1 dəstə doğranmış keşniş və 50 ml əridilmiş kərə yağı əlavə edib qarışdırıram. Hazırladığım içlikdən əlavə edib bu formada bükürəm. Qazana boşqab yerləşdirdikdən sonra kələmin yarpaqlarını və dolmaları düzürəm. İki stəkan yarım su əlavə edirəm. Ocağın üzərinə qoyub orta xodda bişirirəm. Yarım çay qaşığı duz və sarı kök əlavə edirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.